Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın Smayılovdur. Əvvəlcə anonslar. Dağıdıcı zəlzələnin 9-cu günü azərbaycanlı xilas edicilər dağıntılar altından iki qardaşı sağ çıxardılar. Oksijen hemen hazırla. Türkiyədəki zəlzələ bölgəsində azərbaycanlı tələbələrin də axtarışı ilə bağlı son məlumatlar İTV Xəbərdə. Xarkov, Donetsk və Lugansk vilayətlərində Rusiya ordusunun hücumu dəf edildi. Təfərrüatlar İTV Xəbərdə. Qasırğa Yeni Zelandiyada 15 minə yaxın evi işıqsız qoydu. Çilidə isə meşə yanğınları tüğyan edir. Palçıq vulkanları zəlzələ ocaqlarına necə təsir edir? Bu stansiyalar palçıq vulkanlarının dinamikasını, onların aktivləşməsini, yəni onların aktivləşməsinin davamlılığını izləməyə imkan yaradır. Mövzunu əməkdaşlarımız araşdırdı. İndi isə daha ətraflı. Türkiyədə baş verən zəlzələdən 9 gün ötür. Hadisə nəticəsində ölənlərin sayı 32 minə çatıb. 160 minə yaxın insan fəlakət zonasından təxliyə edilib. İnsanların dağıntılar altında çıxarılması üçün xilas etmə işləri gecə-gündüz davam edir. Zəlzələdən günlər keçməsinə baxmayaraq, şad xəbərlər hələ də gəlməkdədir. Türkiyədə 10 vilayəti viranə, insanları isə evlərinin dağıntıları altında qoyan zəlzələdən 9 gün ötür. Fəlakət bölgəsində xilas etmə işləri tam sürətlə davam etdirilir. Ötən hər dəqiqə ilə vəziyyət daha da ağırlaşır. Dağıntılar altından insanların sağ çıxarılmasına ümidlər azalır. Bununla belə xoş xəbərlər hələ də gəlməkdədir. Fəlakətdən 181 saat sonra da canlar xilas edilir. Şərif oğlu qardaşlar dağıntılar altından sağ çıxarılır. Zəlzələdən 182 saat sonra daha bir az yaşlı xilas edilir. 13 yaşlı Kaan təbii fəlakətdən 800 gün sonra dağıntılar altından çıxarılır və yeni bir ümid işığı doğur. Və ən son olaraq Kahramanmaraşlı 198 saatdan sonra daha bir insan dağıntılar altından çıxarılır. Türkiyə Xarici İşlər Nazirliyinin verdiyi məlumata əsasən 80 ölkədən 9 mindən çox xilas edici fəlakət zonasında fəaliyyət göstərir. Yaxın saatlarda daha 5 ölkədən xilas edicilərin gəlməsi gözlənilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və xanımı zəlzələdə xəsarət alanlara baş çəkib. Faciə nəticəsində əzizlərini itirənlərə başsağlığı veriblər. Allah şifalar versin. Bu arada ölkənin Qaziantep vilayətinin Nurdağı şəhəri təbii fəlakətdən sonra tamamilə söküləcək. 40 min əhalisi olan şəhərin yenidən tikiləcəyi bildirilib. Hazırda şəhərdə xilas etmə işləri davam etdirilir. Zeynəb Fərəcizadə, İTV Xəbər. Türkiyənin 10 vilayətini vuran zəlzələdən xoş xəbərlər almaqda davam edirik. Kahramanmaraşda azərbaycanlı xilas edicilərin də iştirakı ilə 2 nəfər sağ çıxarılıb. Həmin əraziyə ezam olmuş müxbirimiz Nərmin Kərim bizə son məlumatları çatdıracaq. Hal-hazırda Kahramanmaraşın Salman Zülfədiroğlu küçəsindəyik və buradan az öncə dağıntılar altından 2 nəfər sağ şəkildə çıxarıldı. 2 saat idi bu əməliyyat üzərində iş gedirdi. Azərbaycan, Türkiyə və Belarus xilas edicilərinin birgə əməyi, birgə səyi nəticəsində az öncə dağıntılardan qeyd elədiyim kimi sağ şəkildə 2 şəxs çıxarıldı. Və hal-hazırda həmin xilas ediciləri ekranlarınızda görürsünüz. Operatorumdan xahiş edəcəm həmin şəxslərin sağ çıxarıldığı yeri və xilas ediciləri göstərsin. Az öncə buradan sevinç səsləri yüksəldi və hələ də ehtimal var ki, dağıntılar altında yenə də sağ insanlar ola bilər və əməliyyat, belə deyə bilərəm, mümkünsə əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, dağıntılar arasından çıxarılan 17 və 21 yaşlarında olan 2 qardaş, Muhammed Enes və Abdülbaki Enesdir. Bəs günlərdir Türkiyədəki zəlzələdə dağıntılar altında qalan azərbaycanlı tələbələrdən nə xəbər var? İndi biz zəlzələ bölgəsinə bağlanırıq. Əməkdaşımız Ramin Hüseynov aparılan axtarış xilas etmə işləri, o cümlədən azərbaycanlı tələbələr barədə ətraflı məlumat verəcək. Ramin, salam, buyurun, söz sizdədir.
Salam, hər vaxtınız xeyir, bəli. Biz indi gördüyünüz kimi yenə bu məhəllədəyik, bu binanın, amma indi arxa tərəfindəyik, hansı ki, məhz bizim tələbələrin yaşadığı mənzil və ümumilikdə bina ilk zəlzələdən, belə deyim, sadə dildə desək, sınaraq iki binanın ortasındakı bu boşluğa düşüb. İkinci zəlzələ nəticəsində isə binanın digər hissəsi də həmin dağıntıların üzərinə aşıb və əsas da bu hissəyə girmək mümkün deyildi. Çünki bu hissəyə girmək üçün binanın önündən həm dağıntılar altında qalan insanları çıxarmaq lazımdır, həm də ağır texnikanın hərəkət etməsi üçün bir yol açmaq, bir meydan açmaq lazımdır ki, nəhayət buna nail olundu və artıq binanın arxa tərəfindən girilib və onu da qeyd edin ki, bu binanın, dağılan binanın ətrafında olan gördüyünüz digər binalar, bunlar hamısı qəzalı vəziyyətdədir və bu da işlərin ləngiməsinə səbəb olmuşdur. Çünki ən azacıq 5 baldan biraz yüksək bir zəlzələdir, bu binaların hər birinin dağılma ehtimalı hələ yüksəkdir. Ondan başqa digər bir axşam saatlarında daha böyük bir problem ortaya çıxdı ki, dağılan binanın fundamentində özünün nə qədər dərinliyə düşdüksə, onun yanında olan binaların da özünü həmin özünə söykənir və digər binaların fundamentində özündə sürüşmə baş verə bilərdi ki, bu təhlükədə işlərin müəyyən qədər dayanmasına səbəb oldu. Həm də axşam saatlarında digər bir sıxıntı da ortaya çıxdı ki, yerli sakinlərdən bəziləri ağır texnikanın gecə saatlarında işləməsinə etiraz etdilər ki, onlar insanların sağlıq durumundan asılı olmayaraq, sağ və yaxud dünyasını dəyişmiş insanlara ekskavatorların ziyan yetirə biləcəyini düşündüklərindən gecə saatlarında buna etiraz etdilər və iş müəyyən bir neçə saatlıq dayandı. Səhər saatlarından isə yenidən fəaliyyətə başladılar, axtarış işləri və artıq bu gördüyümüz zolaq məhz binanın böyük bir hissəsi birinci və ikinci zəlzələdən sonra bu hissəyə aşıb və bu hissədə hazırda axtarış işləri davam etdirilir, amma mütəxəssislərdən aldığımız məlumat görə bu hissədə axtarış işləri davam etdirmək özü belə təhlükəlidir, çünki hər zaman digər binaların dağılma, uçma ehtimalı var ki, onu da onlara xəbərdarlıq etmişlər, lakin onlar bu riski gözə alaraq işlərini davam etdirirlər və burada binanın bu hissəsində alt qatlarda, dağıntılar altında olan insanlar haqqında müəyyən belə deyək, rəqəmsal texnologiyalar vasitəsilə bir məlumat əldə ediblər. Sağlıq durumları haqqında bir dəqiq məlumat olmasa da, amma orada insanların olması barədə, məhz bu zolaqda olması barədə bir bilgiləri, informasiyaları var. Məhz o səbəbdən də indi burada çalışırlar və yaxın saatlarda yəqin ki, informasiyalar yeniləcək. Onu da qeyd edim ki, bu günlər ərzində Azərbaycanın İstanbuldakı baş konsulluğun nümayəndəsi də hər zaman bu ərazidə olub və bizim tələbələrimizin, yaxınlarının, qohumlarının hər hansı bir problemlərini həll etməkdə hər zaman dəstəkçisi olub və o da bizim kimi və hamımız yaxın saatlarda növbəti yeni informasiyanı, tələbələr haqqında yeni bilgiləri gözləyirik və hələ ki, bizə yenə də gözləmək üçün söz sizdə. Təşəkkür edirik, Amin, ətraflı məlumata görə. Türkiyənin zəlzələdən zərər görmüş bölgələrinə Azərbaycanın yardımlar davam edir. Bölgələrdən göndərilən yardımlar Gəncədən yola salınır. Əvvəlcədən Türkiyənin Gəncədəki konsulluğu ilə aparılan danışıqlarda daha çox ehtiyac duyulan mallar dəqiqləşdirilir və yardımlar onun əsasında təşkil olunur. Artıq 18 yük avtomobili Gəncədən qardaş ölkəyə yola salınır. Bugün isə Daşkəsən, Qax və Bərdə rayonlarından olan yardımlar Gəncədəki toplama məntəqəsindən fəlakət bölgəsinə yola salınır. Gündəlik tələbat olan ərzaq mallarıdır, o cümlədən geyimdir, müxtəlif məişət avadanlıqlarıdır, çarpaylardır, yorğan, döşək və başqa lazım olan ərzaq məhsullarıdır. Yorğan, döşək, yastıq, eləcə də qalın adyallar, isti geyimlərdir və bu çeşitlənib bu geyimlər hamısı. Onun başqa qızdırıcı qurğular, generator, sonra uşaq bezləri əsasını təşkil edir və bu kampaniyamızda davam edir. Davam edirik. Xarkov, Donetsk və Lugansk vilayətlərində Rusiya ordusunun hücumu dəf edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, Rusiya qoşunları əsas hücumları Baxmut və Avdiyevka istiqamətlərində cəmləşdirib. Rusiya Müdafiə Nazirliyi Ukrayna qoşunlarının canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 126 ərazinin vurulduğunu açıqlayıb. Yeri gəlmişkən, Ukrayna prezidenti Volodimir Zelenskinin hərbçilərlə keçirdiyi növbəti iclasında silah və mərmilərin çatdırılması məsələsi müzakirə olunub. Завтра черговий Рамштайн. Готуємось і працюємо, щоб всі наші переговори
İTV Xəbərə baxırsınız. Qardaş, Türkiyədə baş verən zəlzələlər və üzücü xəbərlər bütün dünyanın gündəmindədir. 1999-cu ildə də qardaş ölkədə baş verən zəlzələ və ondan 15 ay sonra Bakıda güclü təkanların olması yenidən ölkəmizdə də zəlzələ ilə bağlı narahatlığı artırır. Bəzi ehtimallara görə isə Azərbaycanda palçıq vulkanlarının zaman-zaman püskürməsi güclü zəlzələnin qarşısını alır. Bu nə dərəcədə doğrudur? Əməkdaşlarımız araşdırıb. Görüntülər 1999-cu ilin 17 avqustunda baş verən 7,4 bal gücündə faciədən, Gürcü zəlzələsindəndir. Qaydaq 2000-ci il noyabrın 25-də Bakıda baş verən gücü 7 bala qədər çatan zəlzələyə. O təbii fəlakətə ki, Gürcü zəlzələsindən düz 15 ay sonra baş verdi. Həmin zəlzələdən sonra Bakıda güclü təkanlar qeydə alınmadı. Çoxları bu faktı ölkəmizdə olan palçıq vulkanlarının vaxtaşırı püskürməsi ilə əlaqələndirir. Bu yerdə qeyd etmək yerinə düşər ki, dünyada mövcud olan 2000-ə yaxın palçıq vulkanı varsa, onlardan 365-i Azərbaycanda yerləşir. Palçıq vulkanlarının püskürməsi də zəlzələdə olduğu kimi yer qabığında toplanan tektonik gərginliyin təzahürüdür. Hər ikisinin şiddətinin artması dağıdıcılıq gücünü də artırır ki, bu da onların başqa ortaq özəlliklərindən biridir. Bu əlaqənin yanlış qiymətləndirilməsi özlüyündə palçıq vulkanları barədə düzgün olmayan fikirlərin yaranmasına yol açır. Belə bir düşüncə var ki, palçıq vulkanlarının dolub püskürməsi potensial zəlzələlərin də qarşısını alır. Lakin mütəxəssisin sözlərinə görə bu da doğru bilinən yanlışlardan biridir. İhtimalların əksinə güclü zəlzələlər vulkanları püskürməyə vadar edir və bu fikir bir sıra araşdırmalara əsaslanır. Palçıq vulkanların püskürməsi heç cürə zəlzələyə təsir eləyə bilməz. Hətta nümunə kimi 2000-ci ildə 25 noyabrda, yəni Xəzər dənizində güclü zəlzələ baş vermişdir. Həmin zəlzələ Bakı şəhərində 7 bala qədər hiss olunmuşdur və həmin bu zəlzələdən sonra 6 palçıq vulkanı püskürməsi müşahidə olunmuşdur. Hər püskürmə zəlzələ nəticəsində baş vermir. Yəni, amma çox vaxtı güclü zəlzələlər palçıq vulkanı püskürməsinə səbəb ola bilər. Ekspertlər hesab edir ki, hər an püskürməyə hazır palçıq vulkanlarının ətrafında yaşayış binaları inşa edənlər də az deyil. Palçıq vulkanının şiddəti nə qədər çox olarsa, onun ətrafında olan yaşayış məntəqələrinə dəyən ziyanın ehtimalı da o qədər çoxdur. Bəs görürsən, bu şiddətin və ziyanın qarşısı əvvəlcədən necə alınır? Hal-hazırda Respublika Seismoloji Xidmət Mərkəzində 84 rəqəmsal seismik stansiya var. Hətta 2022-ci ildə palçıq vulkanların ətrafında yeni 12 stansiya quraşdırılmışdır və bu stansiyalar palçıq vulkanlarının dinamikasını, onların aktivləşməsini, yəni onların aktivləşməsinin davamlığını izləməyə imkan yaradır. Kəşfiyyat quyusu kimi təsnif edilən palçıq vulkanlarının püskürməsi heç də düşünüldüyü kimi zəlzələnin gücünün azalmasına səbəb olmur. Əksinə, zəlzələ ocağına yaxın olan vulkanların aktivləşən fəaliyyəti və yer səthinə çıxarılan qaz, su və bəzi komponentlərin miqdarının anormal səviyyədə artması zəlzələnin xəbərçisi kimi qəbul edilir. Aytən Şükürova, Namiq Ağayev, İTV Xəbər. Sırada isə İTV İdman var. Fərid Abdullah artıq studiyadadır. Salam Fəridə. Salam Aydın. Buyurun, sıra sizdə. Təşəkkürlər.